kinomuzun unudulmaz İsmaila kimi yaşayır yaddaşlarda. Balaca qəlbindəki duyğuları böyük peşəkarlıqla tamaşaçıya çatdıran, kiçikdən böyüyə hər kəsin qəlbinə toxuna bilən, çəkdiyi filmlərdə bənzərsiz obrazları ilə yadda qalan Ceyhun Mirzəyev. Azərbaycan Film Kinostudiyasında müxtəlif peşələrdə çalışan və bir neçə filmə quruluş verən aktyor kinematografiya sahəsindəki fəaliyyəti ilə bugün də xatırlanır. Altı illik ömür yolunun 35 ilini kinoya bağlayan aktyorun istedadı hələ erkən yaşlarında özünü bir üzə verib. 11 yaş olarkən Görüş filmində Şixəlinin oğlu, 12 yaşındaysa Ögey Ana filmində İsmailı canlandırır. Tikintiyə getmək arzusu ilə yaşayan balaca oğlan hər kəsin sevimlisinə çevrilir. Mozalan satirik kino jurnalı üçün süjetlər yazan Ceyhun Mirzəyev Mozalanın bədii rəhbəri vəzifəsində də çalışır. Aktyorluqla yanaşı rejissor kimi fəaliyyət göstərən Ceyhun Mirzəyevin son ekran işi isə Fəryad filmi olur. Şi ola, anana muğayyət. Bu filmdə balaca İsmail artıq batalyon komandiridir. 1990-cı ildə baş verən hadisələr əsasında çəkilən filmin premyerasında aktyor iştirak edə bilmir. Ömrü vəfa etməyən Ceyhun Mirzəyev vətənin ağır günlərini görməyə tab gətirmir. Gözlərini dünyaya əbədi yumur. Bugün o həyatda olmasa da, balaca İsmail kimi hər zaman uşaqlığımızın ən yaxın dostu kimi qalacaq. Xanım Paşazadə, Fəridə İsmailova, Sevgəlizadə, Mədəniyyət Xəbərləri.